Qarağa. Azərbaycana dövlət səfərinə gələn Qırğız Respublikasının prezidenti Sadır Japarovun rəsmi qarşılanma mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Qırğızistan prezidentinin şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Prezident İlham Əliyev Qırğızistan prezidenti Sadır Japarovu qarşıladı. Qaravul Farağat, soldan qarşılamaq üçün. Qaravula, ol! Fəxri Qaravul dəstəsinin rəisi Qırğızistan prezidentinə raport verdi. Cənab Qırğız Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülür. Qaravul rəisi Polkovnik Leytenant Quliyev. Dövlət başçıları Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər. Salam əskər! Qırğız Respublikasının və Azərbaycan Respublikasının dövlət himnləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Qırğızistan prezidentinə, Qırğızistan nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu.
Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və Qırğızıstan Prezidenti Sadır Japarovun qarşısından keçdi.